Ben Cebrail yanından gelmişim. Kaşkın gelmişim. Oğlum tutulufdu. Pulu da ödenilifdi. 7 aydı da zaten kağız vermir. Gelip zat eləmir. Seninle karşılayacağım. Benim uşağımı xəstədir. Onu bırakacağım. Benim atam da Məmmədov Tərlan İsmailoğlu Cəbrayıl rayonunun Balent kəndindən məcburi köçkün düşmüşük. 29 ildir Qaradağ rayon sahil qəsəbəsində təmirsiz, yararsız, yaşamağa yararsız olan bir yerdə bağçada yaşayırıq. Qardaşım Məmmədov Osman Tərlanoğlu 2018-ci ildə həbsə düşüb. 7 il azadlıqdan məhrum edilib. Ancaq onun oğurladığı nə varsa, pul vəsaiti, qızıl vəsaiti hamısı yiyəsinə qaytarılıb. Ancaq möhtərəm prezidentdən xahişim budur ki, mənim yaşlı atamı, xəstə qardaşımı nəzərə alaraq onun 3 dənə az yaşlı evladı var. Ancaq o sağalmaz, xəstəliyə düçar olub. Onun sentral balinsada 7 aydı saxlayır. Ədliyyə baş tibb idarəsi gəlib onun rəyin vermir. Nə səbəbə, nə üçün bunun arxasında hansı devlet məmuru durursa o bizə məlum deyil. Qanuna əsasən bunu sizdən xahiş edirəm. Qanun çərçivəsində qanunvericiliyə görə bu xəstəliyin türmə şəraitinə uyğun olmadığına görə bu insan cəzasını çəkə bilmir. Əl, ayaq, qangrena, parmaq amputasiya olunub. Əl, ayaq, qangren eləyir, damar işləmir. 4-cü dərəcə, 4-5-ci dərəcə xəstəliyin diaqnozu Reynos sindromu. Sizdən xahiş edirəm, möhtərəm prezidentim, mənim qardaşımı özünüz əf edəsiniz. Bütün komissiyasına müraciət olunmur. Əf komissiyasına müraciət olunub. Bütün potensialın hansı qurumuna deyirsiniz, orada məktubumuz, orada teleqramımız, bütün devlet idarələrinin hamısında bizim ərizəmiz, müraciətimiz var. Ancaq heç kim bu işə baxmaq istəmir. Nə səbəbə baxmaq istəmir? Bizə qaranlıqdır. Möhtərəm prezidentim, sizdən xahiş edirəm, mənim atam 80 yaşında, qardaşım 38 yaşında 130 manat müavinət, qardaşım alır 260 manat atam pensiyalar. Mən bu iki xəstəni ayrı-ayrı yerdə necə saxlayım, mən bilə bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm, mənim qardaşımı əf edəsiniz. İntensiv xidmətin 10 saylı cəza çəkmə müəssisəsində saxlanılan cəza çəkən məhkum cinayət məcəlləsinin 177.3.2 İkinci maddəsi ilə təqsirli bilinərək 7 il müddətinə azadlıqdan məhrum olunmuş Məmmədov Osman Tərlanoğlu tərəfindən dövlət başçısına əhv müraciəti. Möhtərəm Prezident, qeyd edirəm ki, 2018-ci ildə polis tərəfindən həbs olunmuşam. Qaradağ rayon polis idarəsində mənə qarşı bir sıra qanunu pozaraq qeyri-insani xüsusi amansızlıqla insanlığa sığmayan işkəncələrin nəticəsində mən elə bir xəstəliyə düçar olmuşam ki, ölüm-qalım mübarizəsi bədənimin bir neçə hissəsində çürümə baş verib. Əl barmaqlarımın birin amputasiya ediblər. Çürümə prosesi müayinələri və müalicələrə baxmayaraq nadir sağalmaz bir xəstəliyin bəlasına düçar olmuşam. Müalicələr heç bir nəticə vermir və çürümə hələ də davam etmək istədir. Qeyd edirəm ki, mən Ulu Öndərin adını daşıyan Dərin Özürlər adına zavodda sürücü işləmişəm. Hər il tibbi suğurta kartı ilə müayinələrdən keçmişəm. Mərkəzi Neftçilər Xəstəxanasından və Medeyrin Hospitalında tibbi müayinələr zamanında məndə heç bir xəstəlik aşarlanmamışdır. Polis mənə bu insanlığa sığmayan işkəncələri verdikdən sonra məndə bu xəstəlik yaranmışdır. Reyno 4-cü dərəcə və 2-ci qrup 50-lik təyin edilmişdir. Qeyd etmək istəyirəm ki, mən zərər çəkmişə vurduğum ziyanı iddiam haqqında da bu görsədilib tam ödənmişəm. Və Ədliyyə Baş Tibb İdarəsi Rafali Mehdiyev cənabları mənə tibb eksperti rəy verməlidir.
ve Pentisiyarın müalicə müəssisəsində baş həkim vəzifəsini icra edən Nizat həkim mənə deyir ki, o general adamdır, onun kefi nə vaxt istəyəcək? Siz öz çıxışlarınızda 2003-cü ildə and içmə mərasimi zamanı əlinizi Quran-ı Kərimə və Konstitusiyaya basaraq and içəndə dediniz ki, mən hər bir Azərbaycanlının prezidenti olacağıma söz verirəm. Necə olur ki, bu sözdən sonra məmurlar, polislərin sənə Azərbaycan vətəndaşına belə bir işgəncə verməyə cürət ediblər. Bildirmək istəyirəm ki, mənim cinayətimlə bağlı polisin işinə canlı şəxslərin yüksək dövlət məmurlarının xüsusi sifarişləri olmuşdur. Qanunlu demokratik hüquqi dövlətdə isə belə bir iş görmək olarmı? Mən əminəm ki, bu məmur polis öz başınalığından sizin xəbərsizsiniz. Mənim artıq əlim ayaqlarım çürüməkdədir. Ailəliyəm, himayəndə 3 az yaşlı övladlarım var. 82 yaşında qoca xəstə atam var. Mən bu xəstəliklə ölsəm onların tarixi necə olacaq? Bunun məsuliyyətini kim daşıyacaq? İnanıram ki, əzəmlə bağlı müvafiq araşdırılma aparılacaq. Məni bu qanunsuz işgəncə məhkum edib xəstəliyə düçar edənlər qanun qarşısında cavab verəcəklər. Konstitusiyanın 25.1-ci maddəsi ilə qanun və məhkəmə qarşısında hamı bərabər hüquqdadır. Möhtərəm cənab prezident, yazıb sizdən xahiş edirəm ki, qarşıda imzalayacağınız humanist əfsərəncamından məni də əf edərək mərhəmət göstərəsiniz. Zülümlər ediblər, hələ sizdən qorxulur, yoxsa əlimizi, ayağımızı kəsərlər. Rüşvətə o qədər bulaşıblar, pul yığıblar ki, artıq vandir kimi başqa hoqqalar axtarırlar. Balaca araşdırma aparsanız, bu vampirlərin mənə bu hala salanların sifarişçinin kim olduğunu aşkar edəcəksiniz. Mən inanıram ki, məni əfv edərək, mənə ikinci şansı verərək məni bağışlayacaqsınız. Diqqətinizə görə minnətdaram. Məhkum Məmmədov Osman Tərlanoğlu.